Ay Allah doldum ben. Nə qazı deyilsin? Bu qazı burada hamamın qazıdır. Ay bala, sən hələ hazır deyilsən. Nə hazır, belə hazır ol. Girmişəm çinməyə, qaz kəsildi bütün. Salam əleyküm, qazı kim vurur bu evdə? O dəfə demədin, qazı sən vurursan, nə bilim, neyinirsən? Qazı mən bilmirəm, axı karta vurmaq lazımdır. Mən ancaq elektron işıq ödüyürəm. Adə, gid, əynivi dəyişin, də hazır olsun. Dəyişəcəm, bircə istəyəcəm, ver, qızı. Yox, qoy, mən bir dəli sənin şəkilini çəkim, qoyum İnstagrama, gözlə, gəl bura, gəl bura. Ay, ölürəm, emə, soğuktan. Sən 5 saatdir hamamda neyinirsən, bala, da qaz qutaracaq da. Hamamda neyinirlər, zalim qızı, hamamda neyinirlər? Yaxın gəl, yaxın gəl. Buna qaz dözər, dur orada. Qurban olacağım. Ayıb deyə, sən nə qatırsan? Amma qəşək görsənirsən, ha, öz aramızdır. Aa, çaşıb şeyə qoymuşam, ekstoriyə. Aycan. Bir istəkəm çay. Çayı neynirsən, əyni bir dəyə, şimdi qonaqlar gələcək. Çay hazırlayıram. Aycan. Biraz uzağa gel. Olmaz ya belə arvatda. Qaz yox. Ərinin şəklini çəkib İnstagrama yerləşdirən arvat. Hazırdır. Sağ ol. Yazıram, biz başladıq. Bəs sən dedin ki, qazı vurmuşsan o günlərim. Nə oldu bəs, nə oldu, niyə vurmamışsan? Valla, bu evdə mən işığı da vurmam. Telefonu da...